İranlı ekspertlər indiyə kimi İran prezidenti İbrahim Rəisi və onu müşahidə edən heyətin olduğu helikopterin qəsdən vurulması ilə əlaqədar heç bir dəlil aşkarlamayıb. İbrahim Rəisinin qaynatası və İranın ali liderinin Rəzəvi Xorasan vilayəti üzrə nümayəndəsi Əhməd Ələm Molhoda belə deyib. Onun sözlərinə görə ekspertlər İran prezidentinin olduğu helikopterin qəziyə uğraması səbəblərini araşdırmağa davam edir.